məşhur meyxanaçıların amiq məna ilə mehman Əhmədli arasında qalmaqal yaşanıb. Namiq Space mağazinası müsahibəsi zamanı meyxana janrının olmadığını, bədahətən deyilən şeirlərin əslində bədii olduğunu bildirib. Bəzi həmkarları meyxanaçının bu fikrinə qarşı çıxıblar. Mehman Əhmədli isə Namiqə çox sərt şəkildə etiraz edib. O, bədiiyyənin mövcud olmadığını, məclislərdə bədahətən deyilən şeirlərin meyxana olduğunu deyib. Mehmanın bu etirazından sonra Namiq dahi Nizami Gəncəvinin əsərinə yazdığı bir bədiiyyəni söyləyib. Bu zaman Mehman Nizami Gəncəvi meyxana deyən olub. Yəni Namiq mənasını səvadı ora qədər çatır, fikirləri ilə Namiqə atmaca atıb. Məna isə ona 15, 16, 17-ci əsrlərdə Azərbaycan da meyxana olduğunu sübut edən şəxs ortaya çıxarsa 20 min AZN pul verəcəyini bildirir.